Bu qədim Şamaxı, bu qədim Şirvan Bağçası bağıdır Azərbaycanın Sənət külçəsidir, söz sərrafıdır Şair yığınağıdır Azərbaycanın Hikmət dəryasıdır adi bir çoban Dindirsən danışar dinər mehriban Bugünkü Şamaxı, bugünkü Şirvan Qədim sorağıdır Azərbaycanın Cümə məscidinə kim olub zivvar? Nəsildən nəsilə qalıb yadigar Şirvan üzümündə günəş rəngi var Səfalı çağıdır Azərbaycanın Göylərə baş çəkir Pirqulu dağı Kəsilmir üstündən gələn qonağı Torpaqlar içində Şirvan torpağı Qızıl bayrağıdır Azərbaycanın Babam Seyid Musa gənc Seyid Əzim Bu yurtda dəfin oldu Büküldü dizim Yalçın qayalara həkk olan izim Əlvan boyağıdır Azərbaycanın Al qayıt Şirvanın gücü biləkdə Əbədi yurt salıb eşqi ürəkdə Şirvan şeiriyyətdə mərdanəlikdə Sönməz ocağıdır Azərbaycanın Ağır zəlzələ də Şirvan torpağını, Şirvan poeziyasını Şirvandakı mərdliyi, əyilməzliyi, dönməzliyi söndürə bilmədi Elimizə, obamıza, Azərbaycanı bir üzüyə bənzəsək Onun firuz qaşı olan Şirvan illərinə mən Həmişə toy, düğün, belə günlər, belə dəqiqələr arzu edirəm.